Formula 1 Azərbaycan Qran Prisinin təşkilində 3000 könüllü iştirak edəcək. Artıq könüllülərin qəbulu başa çatıb. Onlar üçün təşkil olunan təlimlər də bitib. İndi könüllülərin işinin koordinasiya olunması üzrə hazırlıqlar aparılır. Волонтёры, которые работали в Баку 2015. Баку 2015 Avropa oyunları və 2016-cı ildə Avropa Grand Prix yarışlarında çalışan könüllülər artıq bizim əməkdaşlardır. Onlar indi də bizimlə işləyirlər. Azərbaycan Grand Prix-sini təşkil edirlər. Könüllülər çox böyük həvəslə müxtəlif tədbirlərin təşkilində iştirak edirlər. Bir çox gənclər üçün könüllülük öz vaxtını səmərəli keçirmək imkanıdır. Formula 1 yarışlarına qatılmış gənc könüllülər isə bunu həm də gələcək karyera baxımından faydalı olacağını düşünürlər. Mən əvvəlcə bir neçə başqa yerlərdə könüllü olmuşam, yəni başqa fəaliyyətlərim var və düşündüm ki, burada da niyə olmayayım, yəni. Əlbəttə, buradakı təcrübələr, buradakı dostluq qazanma, buradakı, necə deyərlər, yəni hər bir şey, yəni gələcək həyat üçün mütləq ki, önəmlidir. Daha öncə bir neçə oyunlarda volunteer olmuşam və fikirləşdim ki, aktiv həyat tərzini sürmək istədim və ona görə də bura qoşuldum. Təbii ki, buradan qazandığım təcrübələrlə gələcəkdə işimdə xeyir olacaq, mən elə düşünürəm. Bu flash mob-a biz bir neçə gündə hazırlaşırıq və əyləncəli bir həyat tərzi ona görə seçmişik belə. Könüllülərin təşkil etdiyi flash mob-da iştirak üçün güclü rəqqaslıq qabiliyyətinin olması vacib deyil. Əsas odur ki, buna həvəs olsun. Bu flash mob-a toplaşan gənclər də özlərinin malik olduğu potensialı ortaya qoyublar. Fərəh Sabirqızı, İsmira Əliyeva, Namiq Həsənli, CBC.